فَوَيْلٌ لِلْمُصَلِّينَ الَّذ۪ينَ هُمْ عَنْ صَلَاتِهِمْ سَاهُونَ الَّذ۪ينَ هُمْ يُرَعُونَ وَيَمْنَعُونَ الْمَاعُونَ صَدَقَ اللّٰهُ الْعَلِيُّ الْعَظ۪يمِ. Mevzumuz Maun suresinin tefsiri değil. Sadece olarak orada namaz kılan kelimesi hakkında her bir mümin gidip evde özü baksın ki Allah Teala Maun suresinde o sehlenkar namaz kılanın hakkında neler deyir. Mevzumuz bu değil. Ve o ayeleri de okumakta məqsədim o oldu ki, yani sehlenkar namaz kılan elə bilmesin ki Allah'ın nəzərindən kənardır. Xeyr. Səhlənkar namaz qılan haqqında Allah Teala inir, ayələr gətirir və onu məzəmmət edir və onu təhdid edir, hədə qorxu gəlir Allah Teala. Niyə görə? Namaza görə. Namazın nəyinə görə? Namazda səhlənkarlığa görə. Namazda səhlənkarlıq müxtəlif cür ola bilər. Məsələn, düzgün oxuya bilərəm, amma öyrənmirəm. İyyâke nâbudu ve iyyâke nesta'in. Bu oxuduğum hamısı səhvdir. Öyrənə bilərəm bəli. Niyə öyrənmirsən? Bir çözüm də bilmirəm. Ha, bunun adına deyilir səhlənkarlıq. Laqeyd. Həmən bu növ şəxs gündə 5 namazın qılsa da Maun surəsində olan o təhdid ona da adiyyəti var. İndi bəzi təfsirlərdə fəvəyrun bil musallin, musallin namaz qılan yox. Hz. Əli Aleyhisselamın vilayəti ilə bağlı olan məsələ onu qoyuruq kənara. O vilayət təfsiridir. Onunla işimiz yoxdur. Kəlmə təfsiri, kəlmə. Kəlmə təfsiri, vəyrun bil musallin. Səhlənkar, laqeyd. Allah Teala belə namaz qılanlara Qur'an-ı Kerimdə xeyir nəzər eləmir. Onları təhdid edir, onları səhlənkarlıqdan əl götürməsini tələb edir. Və səhlənkarlıq mövzusuna daxil olan məsələlərdən də biri namazın vaxtlarıdır. İki namaz qılan bir idarədə işləyirlər, məni yığıblar, sual soruşurlar. Namaz qılanın biri namazın vaxtına rəyət olunmasını tələb edir ki, belə olmalıdır. Digər isə nə fərqi var, 1 saat qabaq oldu, 10 dəqiqə qabaq oldu, 2 saat sonra oldu. Əsas odur ki, gün ərzində mən 5 namazımı neyim? Qılım, Allah məndən namaz tələb edir, onu mən saat 12, 37, 38, 39 bu radələrdə qıldım ya 1, 2, 3, 4, 5, yəni nə dəxli var ki, nə vaxt qıldım? Əsas odur ki, mən nə inədim? Məndən tələb olunan 5 namazı yerinə yetirdim. İndi bu suala özümüzdən belə baxanda, yəni nə fərqi var ki, Allah üçün zaman, məkan bir önəmi yoxdur. Mən gün ərzində hələ bütün namazları saxlayıram axşama. Yəni saat 11-də gəlirəm evə, şam yeməyini yeyirəm, biraz istirahət edirəm, televizora baxıram. İstirahət etdikdən sonra bir yarım saat ərzində 5 namazı qılıram, yatıram. Olarmı? Belə özümüzlə götürsək, hə, nə olar ki, 5 namazı qıldın, Allah qəbul eləsin, evi yoxdur, təki sən gündə namazı qıldın. Amma Allah nə deyir? Amma Allah nə deyir? Allah belə bir şey qəbul edirmi? Biz öz ağlımızla, öz yanaşmamızla çox şey deyə bilərik. Amma Allah nə deyir? Salavat göndərək Peyğəmbərə. Allahumma salli ala Muhammed. Ali Muhammed. Qur'an'da bir yerdədir.
diqqət edin, Qur'an-ı Kerimdə bir yerdədir ki, Nisa surəsi 103-cü ayədə Allah Taala namaz vaxtına riayət eləməyi bütün namaz qılanlardan nəyir? Tələb edir. Təbii ki, o məcbur istirar halında olandan danışmırıq. Onların hökmü istirar miqdarındadır. Söhbət muxtar, qeyr-muxtar, məcbur olmayan şəxs, zərurət halında olmayan şəxs. Həmən bu insanlara namazın vaxtına riayət eləməsi nədir? Vacib. Fərzdir. Vacibdir. Mən nə vaxt qılaram, sən özün bilərsən. Amma Allah Taala nə vaxt qılaramı nədir? Qəbul etmir. Deməli, Allah Taala buyurur, mövzumuza aid olan hissə belə. Bismillah. İnnəs salat. Kânet alel mü'minîne kitâben mevkûten. Kitap kelimesi ketebenin bir yazmak mânası var. Kitap yazılmış bu mânalarda gelen. Bir de ketebenin vacib mânası var. Mesela Kur'an'da orucun hakkında ayet nece başlayır? Kutibe aleykum es-siyam. Kutibe ketebedendir. Size oruc yazılıb yok. Sizin için oruc yazılıb yok. Size oruc ne oldu? Vacib. Vacib oldu. Ketebenin bir fərz vacib mənası var. Bir de yazmak başka mənaları da var. Ama Kur'an'da bu ikisi nedir? Qeyd olunur. İndi bu ayədə, 103-cü ayədə Allah Teala buyurur. İnnəs salat. Həqiqətən namaz. Kanet alel mu'minine kitaben. Müminler için nedir? Kitabdır. Kitab yani ne? Vacib. Ne? Vacib. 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 Kitab yok. Gördünüz. Yine dikkat edemediniz. Yine tezeden deyirəm. Kitabın iki mənası. Bir kitab kitab. Yani yazılmış. Səhifələrdən ibarət olan bir cisim. Buna deyilir kitab. Bir de kitabın mənası fərz vacib. Təzədən tərcümə edirik. İnnəs salat. Həqiqətən namaz. Kanət aləl mu'mininə kitabən. Möminlər üçün namaz nə olub? Kitab olub. Yəni? Vacib olub. Vacib. Yəni namaz kitabdan, vərəqdən bu mənlamda deyil. Yəni fərzən, vacibən. Namaz möminlər üzərində nədir? Vacib. İndi həmən bu vacib vaxt qoyulub mu Allah Taala tərəfindən ki, onu aşmaq olmaz? Bəli. Mavqutən. Mavqut vaxt gəlməsindəndir. Vaxtun, yəni vaxt. Saşı ol, saşı. Salavat zikriliyə Peyğəmbər. Allahumma salli ala Muhammad. Deməli, kitabən fərz, mənə diqqət edin. Hacan, onu bir dəqiqə bitirin. Mövqutən, yəni vaxt çərçivəsində müəyyən vaxtlar, yəni namazın vaxtını bəndə təyin eləmir, namazın vaxtını kim təyin eləyir? Allah Taala təyin eləyir və bəndəsinə izah eləyir. İndi o hansı vaxtlardır, gələn görüşlərdə də ona toxunacağım. Qısa şəkildə namazı nə vaxt istəyirəm, qılacağım. Quranda məqbul deyil. Namazın məhdud müəyyən vaxtları var. Həmən o vaxtlarda da namaz nə olmalıdır? Qılınmalıdır. İbadət, itaat, itimas. Peyğəmbər və əhl-i beytinə salavat. Allah!